Amnesty International Azərbaycanın Bərdə şəhərində edilən hücumdan sonra mövcud Dağlıq Qarabağ münaqişəsində ilk dəfə Ermənistan tərəfindən qadağan olunmuş kasetli bombaların istifadəsini təsdiqlədi. Təşkilatın bununla bağlı yaydığı məlumatda deyilir. 28 oktyabr 2020-ci ildə yerli vaxtla təxminən 13:30-da bir və ya bir neçə Smet raketi Bərdəyə atıldı. Bu, xəstəxanaya yaxın yaşayış məhəlləsini vurdu. Azərbaycan Baş Prokurorluğu ən azı 21 nəfərin öldüyünü, təxminən 70 nəfərin yaralandığını bildirdi. Amnesty International'ın böhranla mübarizə mütəxəssisləri şəhərdəki Vice News müxbirləri tərəfindən çəkilmiş şəkillərinə əsasən şəhərin erməni qüvvələri tərəfindən Rusiya istehsalı olan qadağan edilmiş çox kasetli 9.55 Smet raketlərindən atəşə tutulduğunu təsdiqlədi. Amnesty International'ın Şərqi Avropa və Mərkəzi Asiya üzrə regional direktoru Mary Stores silahlı vasitələrlə mülki əhalili yaşayan bölgələrə atəş edilməsi amansız və ehtiyatsızdır və saysız ölüm, yaralanma və səfalətə səbəb olur, dedi. Bu münaqişə böyüməyə davam etdikcə Ermənistan tərəfindən dəstəklənən hərbi qüvvələr və Azərbaycan qüvvələri hamısı ortada qalmış mülki şəxslərin həyatını təhlükəyə atan qadağan olunmuş silahlardan istifadə etməklə günahkar idi. Çox kasetli döyüş sursatları özü özlüyündə tam qadağan olunmuş silahdır və hər cür şəraitdə istifadəsi beynəlxalq humanitar qanunlara əsasən qadağandır. Yenidən hər iki tərəfi belə silahlardan istifadəni dərhal dayandırmağa və mülki şəxslərin müdafiəsinə üstünlük verməyə çağırırıq. Amnesty International 5 oktyabrda Azərbaycan qüvvələri tərəfindən Dağlıq Qarabağın regional paytaxtı Xankəndi şəhərinə atdığı görünən M095 DPICM kütləvi qırğınlar törədə bilən raketləri müəyyən etmişdi. Keçən həftə Amnesty International həm Ermənistanı, həm də Azərbaycanı əhalinin sıx olduğu mülki ərazilərdə geniş dağıdıcı təsirləri olan ağır partlayıcı silahların istifadəsini dərhal dayandırmağa çağırıb. Açıqlamada daha sonra deyilir, 27 sentyabrda Azərbaycanla Ermənistan və Dağlıq Qarabağ bölgəsində ermənilərin dəstəklədiyi qüvvələr arasında ağır döyüşlər başlayıb. Son bir ayda qarşıdurmada iştirak edən hər iki tərəf intensiv artilleriya və raket atışmaları edib. Amnesty International qarşıdurma tərəflərini beynəlxalq humanitar hüquqa tam hörmət etməyə və mülki şəxsləri hərbi əməliyyatların təsirlərindən qorumağa çağırıb.